Əziz abituriyentlər, bugünkü videomuzda Səlcuqlardan danışırıq. Əvvəlcə onların yaşadığı dövrü bir analiz eləyək, sonra Səlcuqlu dövlətinin mövcudluğunu bir yerdə həll eləyərik, təhlil eləyək. Gəlin başlayaq birinci Səlcuq bəydən. Səlcuq bəy ümumiyyətlə qeyd edirik kitabımızda Oğuz deməli dövlətində subaşı, hərbi başçı bir vəzifəsində işləyirdi. Sonra Oğuz bəyləri ilə, hakimləri ilə Səlcuq bəyin arasında anlaşılmazlıq olur. Ona görə Səlcuq bəy belə deyək, bu ərazini tərk edir, gəlir Cənd şəhərinə. Sonrakı dövrdə Səlcuq bəy həmin ərazidə İslam dinini qəbul edir və dolayısıyla Oğuz dövlətinə qarşı belə deyim, fikir ayrılığı olan türklər Səlcuq bəyin ətrafında birləşirlər və bunun nəticəsində Səlcuq bəyin ətrafı genişlənir. Belə zaman keçdikcə artıq Səlcuq bəyin ölümündən sonra onun övladları Səlcuqlular adlanır. Belə özünüz sual verə bilərsiniz, deyə bilərsiniz, bəs nə səbəbə Səlcuqlar Oğuzlardan uzaqlaşdı, yaxud da bunların arasında niyə bölünmə, parçalanma baş verdi? Türklərin əsas bölünmə və yaxud uzaqlaşma səbəbləri uşaqlar, otlaqların olmaması və yer çatışmazlığı idi. Çünki otlaqlar ən əsas məsələ idi. Türklər köçəri tayfalar olduğu üçün onlara maraqlı olan öz at ilxıları olsun, qoyun sürüləri olsun, onların otlaması idi, qidalanması idi. Ona görə əslində türklər belə deyək ki, Asiyadan Avropaya gedib çıxmışlar ki, yeni otlaqlar axtarmaq. Əsas məqsəd bu idi. Sonra Səlcuq bəydən sonra onun deməli nəslinin nümayəndələri, davamçıları iki qardaş Toğrul və Çağrı bəy olur. İndi sizə bir şey deyim ki, mən danışdığım şeylər və indi də davam edəcək danışdığım şeylər hansı ki, bunlar Səlcuq dövlətinə aid deyil. Səlcuq dövləti yaranana qədər olan hadisələrdir. Məsələn, Çağrı bəy 1015-ci ildə Van ətrafı ərazilərə bir kəşfiyyat yürüyüşü həyata keçirir. Bu yürüyüşün nəticəsində orada yüngülvari möhkəmlənir. Yəni gəlin bura gəlib ki, baxım görüm burada qalmaq olarmı, əlverişli şəraiti varmı, rəqib düşmən burada nə qədər möhkəmlənib, nə qədər əsgəri var və s. digər səbəblərdən 1015-ci ildə kəşfiyyat yürüyüşü aparmışdı. Çağrı bəyin kəşfiyyat yürüyüşü həyata keçirilməsi Səlcuqlu dövlətinə düşmür. Bundan sonra Səlcuqlar 30-cu illərdə yeni məskunlaşırlar Qəznəvi dövlətinin ərazisində. Qəznəvidə də onda hakimiyyətdə Sultan Mahmud idi. Ümumiyyətlə 11-ci əsrin əvvəlində məskunlaşırlar Qəznəvilərin ərazisində. Mahmud bunlara yer verir, şərait yaradır ki, yaşasınlar. Biraz keçəndən sonra Mahmudun ölümündən sonra artıq yeni hakimiyyətə gəlmiş Sultan Məsudla Səlcuqlar arasında fikir ayrılıqları baş verir. Bu fikir ayrılıqlarında Səlcuqlar müsbət istifadə edir. Belə ki, onlar öz ərazilərində dolayısıyla ədalət yaratmışlar və Qəznəvilərdən narazı olan insanlar indi də Toğrul və Çağrın ətrafında birləşmişdir. Vəziyyətin yaxşı olmadığını görən Sultan Məsud onlara biraz ərazi verir ki, öz idarəçinizlə məşğul olun, mənim üzərimə hücum edin, eləməyin. Lakin Toğrul da görür ki, elə düşmən qaçırsa onu qovalamaq lazımdır. Bu, deməli, fikir əsasında 1038-ci ildə Nişapuru tutur. Nişapuru 1038-də tutmağı ilə Toğrul Səlcuqlu dövlətini yaradır. Səlcuqlu dövlətinin birinci paytaxtı ilə Nişapur şəhəri olmuşdur. Sonra Toğrul fikirləşir ki, bu hücumların davamını gətirmək lazımdır. Amma hansı istiqamətdə bunu həyata keçirmək lazım? Nişapurun tutulması təbii ki, Məsudun xoşuna gəlmir. Məsud onda Hindistan səfərini dayandırır o istiqamətdə. Məsud qoşunlarını yığır gəlir Toğrulun üzərinə. Və 1040-cı ildə tərəflər arasında Dəndənəkan döyüşü baş verir. Hətta qeyd edilir ki, Sultan Məsud Dəndənəkan döyüşündə fillərdən istifadə edirdi. Lakin fillər belə Sultan Məsudu xilas edə bilmir və döyüşün nəticəsində Toğrul Dəndənəkan vuruşmasına qalib gəlir. Dəndənəkan vuruşmasının nəticəsi yaxşı olur, belə ki, İran-İraq ərazisində yol açılır, Mərkəzi Asiya ərazisində möhkəmlənir. Və bundan sonra 1040-cı ildə Mərvar ərazisində bir qurultay keçirirlər. Qurultayda Toğrul sultan titulunu qəbul edir. Deməli, dövlətin sultanı olması, keçmiş videolarda demişəm, bu barədə təzələr təkrar edeyim. İlk sultan titulunu qəbul edilməsi Qəznəvilər də Mahmuda aiddir, Səlcuqlar da Toğrula aiddir, Osmanlı da 1. Murada aiddir, arada Eldənizlər var, orada da Qızılarslan aiddir. Toğrul sultan titulunu qəbul edəndən sonra hücum istiqamətini mərqurultu ayında müəyyənləşdirirlər. Deyirlər ki, ya gəl hücum edək Qaraxanlı Qəznəvi dövləti üzərinə. Toğrul da fikirləşir ki, ora hücum edib da öz əsgərlərimi yormağın mənası yoxdur. Çünki nə qədər də olmasa həmin dövlətlər öz gücünü qorumuşdur. Bu əvəzində yeni bir alternativ meydana çıxır. Gəlin, deməli, qərbə hücum edək. Hansı istiqamətə? Azərbaycana yaxud Bizansa. Çünki burada vahid dövlət yox idi, pərakəndə haldaydı. Həmin ərazilər, yəni Qafqaz nəzərdə tutulur. Qafqaz nəzərdə tuturam. Qafqazda vəziyyət yaxşı deyil idi, vahid dövlət yox idi. Eyni zamanda Qafqaz ərazisində Bizans erməni gürcülər də hücum edir. Baxır ki, Qafqazda yaşayan əhalinin əksəriyyəti müsəlman. Deyir ki, mən də müsəlman, onlar da müsəlman və
Bəlkə gedim elə birləşim bunların düşmənə qarşı, xristiyana qarşı bir yerdə mübarizə aparım. Təbii ki, məqsəd din uğrunda mübarizə deyil idi burada. Torun öz çıxarı var idi, dövlət çıxarı var idi. Qafqazı ələ keçirmək istəyirdi. Qafqazda yaxşı otlaqlar var idi. Və bu minvalla hücuma keçmək istəyirdi. Amma bir şey var idi ki, Nişapur şəhəri Qafqaza müəyyən qədər uzaqlıqda yerləşirdi. Ona görə Toğru paytaxtı köçürür 1043-cü ildə Rəyə. Paytaxtı Rəyə köçürür və burdan hücumlara başlayır. 1054-cü ildə Qafqaza hücum edir. Bu hücumun nəticəsində deməli, bir sıra dövlətlər özünə asılı salır. Hansı dövlətlər? Şəddadilərdir, Rəvvadə və Tiflisi ələ keçirir. Amma Şirvanşahları Toğru nəzarətə götürməmişdir. Toğrul eyni zamanda 1055-ci ildə gedir, Bağdada daxil olur. Abbas xəlifəsi onu qarşılayır, ona nə bilim hədiyyələr, zadlar verir, ona şərqin qərbin hökmdarı deyir. Dolayısıyla Bağdada daxil olundan sonra ta Amudəryadan Fərata qədər olan geniş bir ərazi Səlcuqların nəzarətində cəmlənir. Abbas xəlifəsinin əlində yalnız dini hakimiyyət qalır, yalnız fətva verməklə məşğul idi. Toğrulun fəaliyyəti bu qədər. Toğruldan sonra hakimiyyətə Alparslan gəlir. Alparslan 1063-1072-ci illərdə hakimiyyətdə olur. Onun əsas məqsədi Anadolu ərazisini ələ keçirmək, dövlətinin nəzarətinə qatmaq idi. Amma bu Anadoluya gedən istiqamətdə bir sıra maneələr var idi. Onları aradan qaldırmaq lazım idi. Alparslan birinci növbədə ümumiyyətlə Qafqazda öz mövqeyini möhkəmləndirmək istəyir və 1066-cı ildə Şirvanşahları özündən asılı salır. İndi bu ümumi tarix kitabınızda yoxdur, amma Azərbaycan tarix kitabınızda var. Ona görə mən bunu qeyd eləməliyəm ki, orada düşsə deməyin ki, axı ümumi tarixdə yox idi, bu niyə düşdü? Eyni zamanda Qafqazda Tiflis, Ani şəhərləri, qalalarını ələ keçirir, Qarsa hücum eləyir, bu ərazilərə hücum eləyir, Bizans hücum məğlub eləyir və yekunda Bizans başa düşür ki, buna şərqdən böyük bir təhlükə gəlir. Ona görə də bütün belə deyim ki, ətrafında olan, yaxud ona vergi verən tayfalardan kişiləri yığır, bir ordu hazırlayır və 1071-ci ildə, avqustun 26-sında Malazgirt döyüşü baş verir tərəflər arasında. Malazgirt döyüşünün gedişində Toğrul Alparslan ümumiyyətlə Turan taktikasından istifadə edir. Döyüşdə bir qələbənin bir səbəbi də olur ki, xristiyan Oğuz və Peçeniklər döyüşün ortasında baxırlar ki, qarşısında duranların əsası sifətlərdən bunlara oxşuyur və qərara gəlirlər ki, biz qandaşlarımızla vuruşuq. Onda deyirlər, yox, bizimki sənlə tutmaz. Keçirlər o tərəfə. Təbii ki, indi bu kitabınızda belə yazılır. Açıq deyim ki, mən bu hadisənin kökünü araşdırmamışam, amma indən sonra araşdırsam, bu barədə sizə bir video təqdim eləyərəm. Bu çox gülməli səbəb görsənir. Yəni, qarşıdan gələn türküydü, biz də türküy, niyə döyüşə türkə qarşı deyib, keçmək məncə yaxşı deyil. Ola bilsin ki, belə bir amil var idi ki, Bizans ağalığından bezmişdilər, Bizans təzyiqindən, vergi sistemindən bezmişdilər deyə fikirləşirlər ki, qoy düşmən tərəfə keçək, Bizans məğlub olsun, yəqin düşmən də ondan bu yaratdığımız ittifaqı qiymətləndirər. Hələ-hələ qarşıdakı gələnlər də türküsə, biz də türküsə, yəqin bu ortaq xüsusiyyətimizi qiymətləndirə bilərik. Mənim üçün belə daha məntiqlidir, amma bu barədə araşdırıb sizə də bir video təqdim eləyəcəm. Dedim ki, Malazgirt döyüşündə Alparslan Turan taktikasından istifadə edib qalib gəlir və bundan sonra Roman Diogeni əsir götürür və müqavilə bağlayırlar. Müqaviləyə görə vergi verməlidir Bizans, deməli, Alparslana. Bir də ki, lazım olanda ordu ilə köməyinə gəlməlidir. Alparslan 1070-ci ildə deməli, şərqə doğru hücum edir Qaraxanlılar üzərinə, lakin sui-qəsd nəticəsində öldürülür. Ondan sonra hakimiyyətə oğlu Məlik Şah gəlir, 1072-92-ci illərdə hakimiyyətdə olub. Məlikşahın dövründə dövləti idarə edilməsində Məlikşaha əsas dəstək verən adam Nizam-ı Mülk idi. Alparslan dövründə də əslində önəmli bir adam idi, amma Məlikşahın birbaşa vəziri olur, onun böyük əsəri var Siyasətnamə. Qrup yoldaşım mənə o kitabı verib, bu boyda kitabdır. Bu boyda kitabda həmin Siyasətnamə, belə deyim ki, inanmıram ola bilə. Yəni, həm onun şrifti balacadır, oxumamışam, onu deyim, oxumamışam. Çünki niyə? Kitabın özü məni cəlb elədi, amma miqdarı, həcmi məni cəlb eləmədi. Fikirlər ki, Nizam-ı Mülk bir dənə kitab yazır da bu boyda. Onu Azərbaycan, təbii ki, Azərbaycanda bu boyda edirlər. Həm də şriftin balaca olmağı insanın gözünü yorur, amma oxumaq lazımdır mütləq. Mən bu barədə çox, belə deyim ki, maraqlanıram. Nizam-ı Mülk barədə, siyasətnamə barədə onu geniş formada araşdırmaq lazımdır. Davam edək. Nizam-ı Mülk Məlikşaha böyük dəstək göstərir. İstər hərbi cəhətdən, istər islahatlar cəhətindən. Xeyli bir yol qət edirlər. Məsələn, birinci başlayıq hərbi cəhətdən. Bu vuruşmaların nəticəsində Konya, Ankara, Suriya, Fələstin ərazisi Səlcuq dövlətinə tabi olur Məlikşahın dövründə. Suriya, Fələstinin tutulması Ramzesdir, nə bilim, birinci Səlimdir, Teymurdur. Bununla Məlikşahın oxşar xüsusiyyəti ola bilər, verə bilərlər sizə. Taktiki cəhətdən birinci növbədə paytaxta köçür İsfahan şəhərinə Məlikşah.
Taktiki cəhətdən də islahatlar keçirir. Elə bu islahatların keçirilməsində yaxından iştirak edən nizami mülk olur. İslahatlar ölçü çəki məsələlərində vahidlik yaratmaq olur, ordu sahəsində islahat keçirilir. Dövlətin sərhədlərini müdafiə edən bəylərə uz torpaqları verir və onlar uz bəy adlanırlar və dolayısıyla iqta torpağı kimi bir şeydir. Bu da hərbi xidmət müqabilində verilir ki, onlar öz hakimiyyətini möhkəmləndirsinlər. Sonradan elə Osmanlılara elə bu uz verilir, həmin Domanisi Söyüdlə ərazisi. Bundan əlavə, deməli, ticarət sahəsində olan vergiləri azaldır, tacirlərə qoyulmuş vergiləri azaldır və bu dövr, belə deyim, Səlcuq dövlətinin çiçəklənmə dövrü olur. Hərbi cəhətdən də, eyni zamanda iqtisadi cəhətdən də, çünki islahatlar yaxşı bəhrə verir. Lakin Məlikşahın ölümündən sonra dövlət zəifləməyə başlayır. Dövlətin ümumi zəifləmə səbəbi daxili çəkişmələr, bir də üsyanlar olur. Bu üsyanlar dövləti zəiflədir deyə dövlət Səlib yürüşü 1096-1099-cu ildə lazımı qədər belə deyim, reaksiya verə bilmir və bunun nəticəsində Suriya Fələstin ərazisi, həmçinin deməli Aralıq dənizinin şərq ərazilərinin bir sıra əraziləri xristianların əlinə keçir. Son hökmdarı isə Sultan Səncər olur, 1118-1157-ci illərdə hakimiyyətdə olur. Səncər Deri Qaraxanlı və Qəznəvi dövlətlərinə qarşı uğurlu əməliyyat həyata keçirmişdi. Məlikşahın özü də Qaraxanlılar üzərinə hücum edir, onu da qeyd eləmək lazımdır. Ortaq xüsusiyyət kimi düşə bilər Məlikşahla Sultan Səncər arasında. Lakin Səncərin dövründə deyir, Qara Kitaylar, Monqolların babaları hücum edirlər, Səlcuqları məğlub edib, Məvanə Əhri ələ keçirirlər. O da dolayısıyla iki çay arasıydı, Dəzlə Fərat çayları. Amudəriya, Sırdəriya və yaxud Ceyhun-Seyhun çaylarının arası ərazini Qara Kitaylar ələ keçirirlər. Bu da Sultan Səncərin nüfuzuna zərbə vurur. Sultan Səncərin dövründən etibarən dövlət parçalanmağa başlamışdı. Azərbaycanda da o dövrdə Eldənizlər dövlət yaranmışdı 1136-cı ildə. Səncərin ölümündən sonra 1157-ci ildə Oğuz türklərinin qınıq boyundan olan Səlcuqların yaratdığı dövlət imperatorluq süqutu uğruyur və bizim də dərsimiz burada yekunlaşır. Əsənliklər.